Biri-birilerine elə kompliment deyirlər ki, ya sən necə qara yaraşır, Aytən xanımına, yəni tağım əlimə sözlər deyir, o deyir, oy təşəkkür edirəm, belə, elə. Ona görə də, deməli, mən həmişə deyirəm ki, fikir vermişəm də, onlar biri-birini tam belə deyək də, elə bir ki, göz qaş edirlər ki, biz mətanətə qarşı olaq, Vahid müəllimə qarşı olaq. Vahid müəllimin qara rəngini, bax, siz niyə tərifləmişsiniz, o da qara geyinir. Baxın, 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 bax, bax, o qədər gözə nəzərə gətirsiniz ki, baxın, gördünüz bu da buradan qırıldı. Eybi yox, onun ax yüzü də var, insanlar kimidir, eybi yox, mən bunu qoydum bir kənara, bilin ki, gözə nəfsə gəldim mən. Nəysə, bu başqa mövzudur. Düzdür mü Vahid müəllim? Elədir. Elədir, bəli. Biz ikimiz, siz ikimiz. Nə təşkini ram eləyib. Gecəniz xeyirli olsun. Biz bu abu havada başlayırıq. Çünki izlədiyimiz bölüm, bilmirəm nədən başlayayım, nədən bitirim. Amma mən deyirdim ki, bu xanımlar üz-üzə gələcək. Sabah ki, bölümün finalını izləmək istəyirəm. Bir daha hamıya tövsiyə edirəm və özünüzlə bir müzakirə edin. Sabahki bölümdə nə baş verəcək? Almaz və Pərvanə üz-üzə. Belə də normal yerdir. Hə. Baxma, sizlə içəri ya gedək bax. Yox, yox, ara. Niyə? Nə olub, hə? Apa, bu nə danışırsan, hə? Sən içəri doldu ya təkərlərlə. Yağız atlamır hər tərəfdən. Kəfsən, Allah gələndə bir xəbər edədi adama. Ay, bula, mən nə bilim, elə oturmuşduq ananla, kafe var burada. Elə ananın iş yeri də bura yaxındır. Dedi, baxmaq istəyirəm, mən də dedim, gedək bax. Gördü də, gördü, söyledim, fikirdə bəs eləyir də. Normal yerdir də, Yaşar. Hədə. Hə, nəysə, gördüm də, biz gedək. Ay, hə, gedin, uşaq da yazıq yorulub eləyir burada, sən Allah. Yaxşı, Tahir, sən də özündən müğayət ol, biz gedək. Bu qadın kimdir? Nə qadın? O deyə? Görmürsən, kimdir o qadın? Bəli, biz niyə deyirik final? Yəni, bugünün finalı sabahın başlanan bölümünün, belə deyək də, girişidir. Biz final deyərsə elə bilərsiniz ki, bitir serialımız. Xeyr, əksinə gündən-günə hadisələr çıxır. Senarist gecə yatır, səhər başqa bir aləmdə oyanır və nələrsə yeni senarilər yazır və günü-gündən də maraqlı olur. Baxın, sabah nə baş verə bilər sabahki bölümdə? 216-cı bölümdə nə baş verə bilər? Hamı çöndü yenə yazıq Yaşara. Özümüz də bir-birimizdən xəbər olmadan artıq o qədər bölümün bu havasına girdik ki, hətta qayıtdıq dedik ki, almazı qorumaq üçün əslində bəlkə də bunu ilk olaraq düşündük ki, elə xanımdır da desin ki, maşınlı təkərini düzəltdirməyə gəlir. Ya iş axtarır, ya oğluna iş axtarır, ya avtomobilini düzəltdirməyə gəlir. Amma təbii ki, indi xanımlar avtomobil idarə edirlər, onlar da təkər yerinə gələ bilərlər də. Amma bax, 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 bu var, ha. Bu ifadə artıq başqa bir şeydir. Pərvanə bir tərəfdən, Yaşar bir tərəfdən. Lap dramatikləşdirdilər, hə, Vahid müəllim? Nə fikirləşirsiniz? Deyirdim, axır, rastlaşacaq. Mənə belə gəlir ki, xanım duyuq düşdü. Pərvanə. Çünki qadınlar çox xəssas və alınır olurlar. Aha, nəsə şübhələrdir. Yox, bu axır, diqqətə kişini görəndə o şeylədi, diqqətini yönətdi. O da duyuq düşdü, yenə də energiya var da. O energiya ilə duyuq düşdü. Mən də deyə bilər ki, hə, mən avtomobilimin təkərinə görə gəlmişəm. Allah da bilər, nəsə yerə. Çünki onlar mənə belə gəlir ki, anlatmayacaq. Onlar vərdiş ediblər bunu. Hər zaman qeyri-ixtiyarı olan baxışlar diqqəti daha çox cəlb eləyir. Çünki allanmaqdan o qədər bezib ki, ona görə də həqiqəti deyəcək. Flankəs mənim oğlumdur. Hə, mən sizə deyəndə ki, bir gün pis partlayacaq bu qaz, bu xanım. Deyəcək almasının üzünə, deyəcək, bilirsiniz, nə var bəstirin daha bu, ona yalan, buna yalan. Çünki orada... Mən flankəsin anasıyam, deyə bilir. Bundan əvvəlki çeyrədə dedi ki, mənim anam almazdı. Hələ tez. Hələ tez. Tezdir mi? Hələ tez. Hələ gözləmirəm. Hələ tez. Yəni, deyirsiniz ki, burada gəsəb serial bir də. Tural bunu qəbul eləmir. Mən bir şey başa düşürəm ki, sahaftır olacaq müəlliflə. Senari müəllifi. Senari müəllifi. Şərikli yazacaq. Şərikli. Hüquqi cəhətləm. Bilər, anında itirə bilər.
Anladım. Bunu koyduk bir yana. Sabah biz izleyerek o bölümü, 216. bölümü. Hele ki kaydırıq 215'e. Dünən baş verenler 214'də Zaur, Mahmud, Anar, üzüyü qaytarmaq məsələsi bu yana, o yana, Tural, aləm də bir-birinə. Çaqlanma. Amma mən sizə deyəndə ki, Anar oynadı. Niye inanmadınız mənə? Baxın, hamımız izlədik. Mən sizə deyəndə ki, Anar oynuyordu üzüyü qaytarmaq məsələsi. Ay, o özünü göstərmək. Anarın oynamağında reallıq var, ananı sakit etmək üçün. Ay, balam, heç o ana ayında da deyil. Ölənlərdir. Ana deyirdi də. Ay, balam, qaytar, bu ailə bizlik deyil, problemdir sənə görə. Deyilmə, qarışma. Və sonda da o cəzasını çəkəcək. O anasının sözünü yerə saldı. Bəki oynadı ki, Mahmud'u özündən asılı saxlasın bir ömür bu. Gəlin, indi. Hər hansı gəldi də bilər deyə. Məsələn, o boyda oğu aldı da Zaur. Mahmud'un onu şillə ilə vurmağı, nə bilimi, Mahmud Zaur'u belə, nə bilimi, tapdalayıb keçirir. Bu insan üçün Mahmud nə evlat sevgisi var o kişidə, nə həyat yoldaşını sevir. Ümumiyyətlə, ay Mahmud, bir həyatında sevdiyin bir insan varmı? Yəni, hörmət etdiyin, sevgini də qoyduq. Heç kimə hörmət etmir. Yox, paranoyalar elə belə olurlar. Belə olurlar. Həmiş eləyimsə, Vahid müəllim çox incə mətləbə toxundu. Onu istəyirəm, mən qayda vura. Çünki üstündə keçiləsi bir şey deyil. Deyir, ona görə o heç vaxt nə olacaq? Xoşbaxt olmayacaq. Yəni, mənim düşüncəm budur. Əgər bir ana övladına deyirsə ki, ay oğlum, bu qızı alma. Sən milyon dəfə də desən ki, mən onu sevirəm. Amma ananın qəlbini qırıb. Belə deyək də. Xeyir tapmayacaqsın. Bəli, sən o qızla evlənirsənsə, xoşbəxt ola bilməzsən. Xeyir tapmayacaqsın. Bu bir mənalıdır. Bir bəyən insan deyə bilməz ki, mən anamı qırdım, ürəyini anama, nə bilim, incitdim, onun acığına bu qızı aldım və xoşbəxt oldum. Elə bir şey yoxdur. Amma qızı alandan sonra, bax, bu çox önəmli məqamdır. Qızı alandan sonra anan sənə desə ki, ya məni səs, ya onu, sən yenə də o qızı ata bilməzsən. Qutardı. Çünki o Allahın əmanətidir. Atasından keçdi sənə. Qoy bunu hər kəs bilsin. Sən əgər o qızı atarsansa, onunla da sən getdin də. Yəni, qutardın. Yəni, sən adda adamın xoşbəxt olmağı və yaxud da ki, adam olmağı getdi. Qoy bunu bilsin. Siz uzaqdasınız, əlinizi sıxardın. Birinci günahdan, ikinci günaha keçdim. Belə, indi qayıdırıq ata-oğul münasibətinə Zaur və Mahmud. Zaur, mənə səbləşdirmə. Nə deyirəm, onu da eləyəcəksən. Eləməyəcəm. Zaur. Kimdir də, papa, kimdir o? O kimdir ki, mən onu ayağına göndərsin? Adamı öldürmüşdür. Allahımızdan qarın boşluğuna dəydi. O da bizdən şikayət eləmədi. Sabah gedib üzr istəyirsən. İstəməyəcəm. Zaur, istəyəcəksən. Mən də dedim ki, istəməyəm. İstəyəcəksən! Sənin övladlarına qarşı heç vaxt nə hürmətin oldu, nə də sevgin. Qayıt. Zaur. Qayıt deyirəm sənə. Qaqaş, qaqaş, nə olub? Qaqaş. Zaur. Ayağını qapıdan çölə açsan, bir də bu evə qayıtmayacaqsan. Əslində, mən elə bilirim ki, Zaur qayıtmayacaq. Çünki o şillədən, o da sözünü dedi ki, ayata, sən bizə nə sevdin, nə hürmət qoyma, amma qayıtdı yenə, əzildi. Onun üçün Tural olmaq lazımdır. Onun üçün Tural olmaq lazımdır. Əlbəttə, yəni onun psixotipi, onun davranışları, onun hər bir şey elə bu geri qaydana oxşuyur. Çünki adam ki, vurur, sonra təzdən peşman olur. Bilirsiniz necə, əgər sən düşürsənsə o niyyətlə ki, mən bunu vuracam, biri var bıçağı təsadüfən yerdən görüb götürüb vurmuşsan. Bir də var evdən hazırlıqlı gəlsən ki, mən bunu vuracam. Vurandan sonra təzdən başı tutub peşman olmaq nədir daha? Yəni, sən, yenə deyirəm, o
adam o deyil. Yəni evdən çıxanı deyil. Bəli, bəli, zar ona görə. Oturaq olsa təbii ki, çıxıb getmişdi də. Çünki o özünə güvənir, bilir ki, mən ayaq üstə duracağam, bilir ki, mən sərbəst bacararam. Bu ancaq sərbəst bacarmaq. Siz hər zaman onun övladları, baxın, o ancaq onun diktovkası ilə, danışıqları ilə hərəkət etməyi istəyirlər. Çünki o artıq bir diktator valideyindir. Diktatordur, bəli. Bəli. O diktator olduğundan övladı sərbəst şəkildə inkişaf etməsinə, düşüncəsinə belə mane olur. Dediyi sözün belə arxasında dayana bilmir. Va, indi öz həyat yoldaşına deyir ki, bu da verdiyin tərbiyə. O da deyir, sən arxasında baxın, görün, narsist insanlar hər zaman kimisə günahkar bilirlər, özlərində olan günahı görmürlər. Bunlar bir şəxsiyyət bozuntusudur. Hər zaman kimisə günahkar çıxarmaq. Narsist, təbii ki, narsizm. Çox maraqlı nə gördüm mən burdan? Özün şəxsiyyətində axsaqlıq olan bir insan... Mahmud üçün mü deyirsiniz? Mahmud üçün, aha, bəli. Ataya, aha. Evladın şəxsiyyətsiz eləyirdi. Onlar üzdəşəndə, onların arasında o atışıma gedəndə mən fikirləşdim, hop, indi bu saat oğlan şəxsiyyətsizlikdən şəxsiyyətli istiqamətə gedəcək. Gözləyirdim mən də. Hə. Amma getmədi. O ki, döndü. Bəs salam. O artıq atasının tələb elədiyi yolu qəbul etdi. Qəbul etdi. Tam razıyam. Bəli, çünki o gözlərdəki o qorxu yenidən yarandı. Tam razıyam. Mahmud, bu arada mən sizə dünən israrla dedim ki, bu anarın quramasıdır. Ay, üzüyü qaytardım. Ay, cəmadə işidim bunu zaur eləyib. Ay, haray. Bu... Bu an, yəni, Turalı özünü göstərmək üçün idi, Turalın yanında. Ora qədər demədi, Tural içəri girən kimi xəstəxanaya ki, anara baş çəkməyə gəlmişdi. Anası dedi, bir ayda anası deyir, nişanı qaytar etmədi, indi belə bir situasiya yarandı, çıxartdı, belə elədi. Mahmud, ümumiyyətlə, bu anarın o hissəni izləyək ki, bu qurduğu oyunu qəbul edir, yoxsa məncə qəbul edir, o insan üçün heç nədir, məncə də. Sən bunu elə yerində fikirləşdin. Hayır, yerində fikirləşdin. Təsəvvür edə. Bu, Turalınla gəlməyə mən bilmirdim, baxıq, mən xəbərim yox idi. Bir də ki, bu da sözlərində inanmır. Mən bir sən maraqlıdır. Görəsən, bu dünəngi söhbətdən sonra 100% buna inanacaq, yoxsa yox. Amma mən bu ilə kişinin inanmırım sənə. Nə vurmadı, ha? Ha, görürsən? Görürəm. Oğul deyə, oğul. Bax, indi mən oldum rahat. Deməli, ailədən xəbərimiz olacaq. İndi biləcək, nə inirlər, nə iş görürlər. Halal danır, halal. Sağ ol, Mahmud əmə, eşitin ama. Sağ ol da başa düşürəm, indi uşaqlıq edib. Amma mən nə anam ki, Mahmud əmə, bundan sonra mənə münasibət düzələcək. Doğrusu. Açıqı Zaur sənə bıçaqlayanda çox əsəbləşdi. Hər işdə bir xeyir var, buna deyirlər. Hədə, elə bir ki, Perizan Muska verib də mənə. Amma ana heç nə deməm sən də, yəni. Demə, demə, elə qoy belə bilsin. Qədər deyəsəm, olmaz. Yəqin, Fərdə də pis ola, bəhə, Mahmud əmə? Çox, çox. Əlbəttə, əlbəttə. Çox maraqlı bir fikir gəldi Aytən xanımdan bu vəziyyəti baxdıqdan sonra. Deyir, Anar Mahmuddan qisas alacaq. Nə qisas alacaq? Nəyin qisasını? Zaurdan alacaq. Elə bəlkə də Turalın qisasını alacaq. Turalın qisasını? Bəli. Deyəm, mənə Zaurdan qisasını ala bilər. Zaurdan qisas alacaq? Çünki Zaur onu çox... Haradasa, hə, amma Turalın... Tural niyə? Yox, Turaldan uzaq. Və bir də mən bir nüansa... Siz eşitmirsiniz, axı, burada biz səsi alırıq, bizim səsimizi izləyəndə çox. Bir qarğışlar gedir, üç mərtəbəli. Yaxşı oldu, Aytən xanım, yaxşı oldu, əcəb oldu. Tağım əlim deyir, gərək daha bərk yerdən vurardı. Nə bilim, nə, bir qarğışlar gedir anarın ünvanına. Amma bir nəfər sustu. Mən sustum, bilirsiniz necədir, yenə də deyirəm. O keçən dəfə, o biri seriallarda, yəni o baxanda... Mən bir fraza işlətmişdim. Hə, tənha oğul böyüdən qadınlar var. Onları tənha böyüdəndə həddindən artıq, bilirsiniz, belə ərköyün böyütməsinlər. Bəli. Şərəfsiz böyütməsinlər. Bəli, qəşək. Başa çıxırsınız, bax, indi bu saat mən anarı
şərəfsiz, simasız bir adam kimi gördüm. Tam razı. Ondan kişi kimi kişi olmayacaq. Cəmiyyət üçün də xeyirli insan olacaq. Ona görə ki, bu adamın içində atıyora var, fırıldaq var, cürbəcür, nə istəsən var. Bu adam baxın, orada Mahmudun dedi, sən əgər o üzüyü doğrudan qaytarmış olsaydın, mən səndən, yəni o qədər olur ki, insanlar münasibətləri tutmur. Və tutmayan münasibətlərdə üzü, yəni bu nə deməkdir? Deməli, kim kimin üzüyünü qaytarsa gedib kimisə nəsə etməlidir mi? Sözsüz ki, cahil insan olur, ancaq elə fikirləşər. Nə bilim? Valla, bu anarın simasız olduğunun kulminasiyasıydı. Biz buna baxdıq. Artıq anarın kim olduğu bəllidir. Bəlli idi, amma burada artıq öz sözünü belə deyək, təsdiq etmiş oldum. Əsas məsələ bilirsiniz haradadır. Artıq Pərvanənin Turala yaxınlaşması birazdan. Mahmud biləcək ki, Tural Pərvanənin oğludur. Aləm bax burada dəyə bilər bir-birinə. Sizcə Mahmud bilsə ki, Tural onun bacısının oğludur. Nə edə bilər? Burada iki nəfər var. Tural və Pərvanə. Nə edə bilər? Tural güclü bənd olduğuna görə. Turala bata bilməz deyirsiniz. Çəkinir. Çəkinər Mahmud. Çəkinəcək. Aha. Tağım əllim sizdən də baxaq. Dəqiq. Baxaq bir dənə. Dəqiq. Baxaq. Tural, səni məhv eləmək mənim üçün problemdir. İstəsəm günü bugün onu, amma istəmir. Bilirsən niyə? Yox, bilmirəm. Niyə? Sizin daha da acı günlərinizi görmək üçün. Hələ bu arası. Aqsaqqal adamsan, bax, yaxşı deyirsən. Hı. Amma düz demirsən, evində necə? Necə? Çünki o... Acı günlər var, ha. Sizi gözləyir. Ailəlikcə. Baxar. Sən də gələn dəfə böyüklərinin yanında danışma. Yaxşı, yaxşı. Gel, gel. Sana demişəm, qarışma. Bir zibildən ilə təzə qutarmışıq. Zor. Zımaşdırma məndə. Gəl görün. Bax, bu cür valideynlər həmişə psixopat eləyir, övladlarına. Sıxılıram, evən belə bəli, səhnələri. Bəli, bəli. Bu cür analar da var, atalar da var. Yəni, istər kürəkənin qarşısında, oğlun söz hüququnu alıb. Yəni, o söz hüququ o qədər alınır ki, bu da psixi zorakılığın bir növüdür də. Psixi zorakılıq da ona qarşı. Birbaşa. Tağı müəllim, belə evladlar öz valideynlərinə şikayət edə bilərlərmi? Mən istəmirəm, ümumiyyətlə, bu mövzu burada müzakirə olunsun ki, uşaqlar başlasınlar valideynə şikayət edir. Da bu uşaq deyilir, yekə kişidir bu. Bu yaxınlarda, yəqin bilirsiniz, indi müsəlmanın bu yaxını, bir neçə il bundan əvvəl uşaqların şikayəti üçün qaynar xətt həttə yaradılmışdı. Gördülər ki, yox, bu işdə mexanizm deyil. Hər şeyin üstündə götürüb zəng edirlər, biabırçılıqda. Valideynlər hamısı deyirlər ki, bu nədir, uşaqlar tərbiyəsiz böyük ki, söz deyə bilmirik. Bu şey var. Bir yaş həddi nə qədər də? Da demədik, 5 yaşında uşaq dursun, zəng eləsin. İndi mən düz başa düşünəyə, o uşağın seçimidir, o uşaq deyil. Bax, uşaq deyilir, yekə kişidir o. Onun seçimi deyil, siz onu necə məcbur edə bilərsiniz ki, kişi ol? Sabah o, Mahmud ona məcbur edəcək ki, bu qızla evlənməlisən və salam. Yox, o evlənənə qədər o evdə qalsa yaxşıdır. O başını götürüb getməlidir. O evdə. Bir dəfə dayandı. Gedə bilməyəcək. Görəcəksiniz. Gedə bilməyəcək, nə danışırsın? Gedən idi, demişdi də ki, kəlmə atasına söz dedi. Görürsünüz ki, o saniyədə də mum oldu, şam oldu, əridi, getdi. Yo, yo, var o tip insanlar ki, başını aldı, getdisə və salam. Mən sadəcə bilmək istəyirəm. Misal üçün, senarinin müəllifi, yəni bu oğlanı təqdim eləməkdə, yəni, göstərmək istədiyi bir şey nədir? Yəni ki, ey atalar, ey, belə deyək də, valideynlər, diqqətli olun. Siz belə uşaq yetirməklə, yəni, yaxşı deyil də belə. Deyil, heç deyil. Siz onun şəxsi həyatını bilmirik axı. İndi bu atanın yanında olan davranışlardır, bildiniz. Mənə belə gəlir ki... Sabah onun qadın yanında heç olmaq. Mənə belə gəlir ki, senaristin müəllifin fikri odur ki, İnsanlar dünyaya şərəfsiz gəlmirlər. İnsan dünyaya elə gəlmir, doğru deyirsiniz. Yəni, o hamısı sonradan qazanılan bir Çünki şeydir. Çünki heç bir valideyn olarkən övladı necə tərbiyə etmək üsulunu
bir bilenden soruşmur. Bak buna göre bunlar irəli gəlir. Baba gəlin baxaq ki onun verdiği tərbiyədə deyək ki hə baş aşağı oğlandı. Atanın sözündən çıxmır. Ay ata nə dedi bunu dedi. Amma inanın ki yəni nə o işdə sözünü deməyə bacarmayacaq, nə ailədə bir kişi olaraq sözünü deyə bilməyəcək və ömrü boyu da qadını tərəfindən əziləcək. Bu, i̇ndi bu atabala münasibətini qoyduq, onsuz da burada atabala münasibəti yoxdur və Turalla da gərgin münasibət var Mahmud arasında, onlar bir-birini sevmir. İndi iş burasındadır, bilsə ki, bax bir kəlmə istəyirəm cavab alım, bilsə ki, bacısı oğludur, nə dəyişəcək? Heç nə. Heç nə. Rola girəcək. Mahmud mu? Mahmud özünə tərəf çəkmək üçün. Turalı. Məncə, təbii ki, o elə düşünəcək. Amma Tural getməz. Çox üzr istəyirəm. Bütün paranoyallar kimi onlar elədi. Bəli. İnsanlardan güclü bəndlərdən onlar çəkinirlər. Ancaq istifadə eləməyi sevirlər və gücün yanında onlar həmişə. Vəssalam. Hüsnü. Yəni zəiflə işləri yox, sevmirlər zəiflər. Ancaq gücünün yanında, zəif ancaq əzmək eləmək. Əslində onlar istəyirlər ki, özlərin birinci sayılır, ikinciləri daha güclü yanlarında görürlər. Öz işlərini aparmaqdan ötürü. Hüsnü, reklam vaxtıdır deyirlər. Reklama baxaq və qayıdaq. Biz xəyanətdən sonranı müzakirə edirik. Yəni serialda baş verənləri. Elə xəstəliklər var ki, bəzən utanırıq bu barədə həkimə deməyə. Amma utanmayın, çünki hər bir dərdin dərmanı var. Elə hemoroy kimi. Söhbət əlbəttə ki, bütün dünyada məşhur və əlbəttə də artıq Azərbaycanda da və istifadə olunan bütün apteklərdən rahat şəkildə soruşa biləcəyiniz bir preparat. Söhbət Presto geldən gedir. Həm şan formasında, həm gel formasında var. Odur ki, reseptsiz apteklərə yaxınlaşırsınız, sadəcə hemoroya qarşı presto gel tələb edirsiniz. Amma bir faktı da unutmayın ki, süd verən analar, hamilə xanımlar da presto geldən çox rahat şəkildə istifadə edə bilər. Odur ki, ağrısız həyat nə ilə presto gellə. Biz burada bilirsiniz bir də nəyə müzakirə edirdik. Yəni, reklamda siz reklama baxa-baxa, biz də burada kadr arxası. Birdən Aytan xanım dedi ki, ola bilərmi ki, Mahmud öz oğlunu qoruyur, Zauru hər şeydən qoruyur ki, itirməsin. Bilirik ki, çünki nizamını itirir, birinci itirmək qorxusundan. İtirmək qorxusu bu, o demək deyil ki, olmaz, şillə. Düşünür ki, qadağalarla onu idarə edir. O artıq itirir. Paranoyal tip olduğuna görə, onda ancaq bu cürdür ki, mən idarə edirəm. O xarakterdir, o belə şeydir, bu cürdür, bunu dəyişmək çətindir. Biz ondan başqa nəyisə gözləyə bilmərik. Yəni, bu tərbiyə yoludur sizcə? Onun üçün. Onun üçün, onun üçün, bəli, övlad mənim sözümdən çıxmamalıdır. Yox, yaxşı deyir, onu qurbansa. Olsun. Uzaq mənim sözümdən çıxmamalıdır. Bu ayrı bir şey, bəli. Bir də var ki, övladı əski parçasına döndərmək, hər kəsin yanında, alçaltmaq, yəni, belə deyək də, şəxsiyyətini o dərəcədə aşağı edir ki, övladın. Belə baxanda oğlan, indi açıq deyirəm, indi belə baxanda oğlan öz bacısını qoruyur da. Yəni, başqa nə deyir ki? Əslində oğlan, hə. Biz oğlanın bugünə qədər açıq deyirəm. İndi biz onu biraz tənqid edirik, təbii ki, müəyyən hərəkətlərinə görə, daha doğrusu onun xarakterinə görə. Amma oğlan kino başlayandan, serial başlayandan bugünə qədər ya bacısını müdafiə edir, ya atası müdafiə edir, ya bacısı müdafiə edir, ya atası, ya danası müdafiə edir. Əslində nə satqınlıq etmir? Zauru deyir. Yəni, mənfi obraz kimi, yəni, görsəməz. Onun mənfi obraz görmüşük. Onun mənfi obraz olmağı, Mahmudun oğlu olmağıdır. Bir də Mahmudun onu, belə deyək də, çoxlu, belə deyək, alçaldırdı ya, biz sanki onu biraz belə zəif kişi obrazı görəndə adam hislənir də, əsəbləşirsən ki, bu nədir, belə kişi olar. İndi başa düşürük, atasıdır, yəni sağ olsun ki, atasına belə deyək də, hörmətsizlik eləmir. Günah burada ancaq ondadır, Mahmuddadır. Yəni biz Zaurda günah görmürük. Anladım, anladım. Bu cür tərbiyə olunmuş oğul, sabah Zaurun öz ailəsi olsa, Mahmud kimi olacaq Vahid müəllim, yoxsa necə? Yox, əksinə, onu Vahid müəllim. Buyur. Müraciət edən insanlara əsaslanaraq, ümumiyyətlə, hər hansı bir mövzuda nəyə müzakirə edirəmsə, dərhal gözümün qabağına işlədiyim ailələr gəlir.
hansı yani ailələrdə bu cür tip ailələr yox, övladına daha, yəni özü çəkdiyinə görə övladına çox mülayim olurlar, hər şeyə icazə verirlər. O da bir cürə bir səhv olur. Çünki o qədər avtoritet bir rejimdə böyüyür ki, avtoritet rejimdə böyüyən insan düşünür ki, ya mən ailədə demokrat olmalıyam. Hər şeyə, yəni rahatlarla. Həmişə elə olmur. Tərsinə olur. Mən elə belə gətirmədim. Tərsinə olan məqamlar olur. Daha çox göndərmək deyəcəm sizə. Məsələ burasındadır ki, o elə evlatlar çox vaxt valideynlərin səhvi üzərində doğrunu tapırlar. Haqqı tapırlar. Tapsalar, daha çox mülayim olurlar. O övladlarına qarşı mülayim olurlar. İstəyirlər, nə deyirlərsə bunu edək. Çünki o onda da bir bəla olur. Hər şey icazə vermək də sabahları istəmədiyin situasiyayla qarşılaşmağa gətirir, çıxarır. Anladım, anladım. Amma bəzən elə olur ki, özün həyatda nə görürsənsə, artıq belə bir ki, acıq çıxırsan. Qadağa qoyulan insanlar ümumiyyətlə övladına nədəsə qadağa qoymur. Diktatorların demək olar ki, hamısı, hətta 100% deyər, 99% da deyil, 100% keçmiş əzab çəkənlərdir. Bəli. Yəni qısa salları. Heç vaxt o xoşbəxt, yalın bağın, yağın balın içində, nə bilim, sevgi ilə böyüyən adamlar qəddar olmur. Baxın, sevgi ilə böyüyən, Almaz Turalı sevgi ilə böyüdü. İndi Turalın hər dəqiqə Almaza yaxınlaşması, heç əvvəl bu tez-tez baş vermirdi. Keçir o tərəfini, qucaqlayır anasını, öpür, onunla söhbətləşir, tez-tez belə deyək də diyaloq qurur, tez-tez ona baş çəkir. Almaz da sizcə şübhə yarada bilərmi? Baxaq sonra qaydaq. Orada belə bir yer var idi, oradan çəkdim ki, yaxşı baxa biləsiniz. Əladır. Yaxşıdır. Əladır, anamı. Yavaş-yavaş artırarsan, sonra da brend halına gətirərsən, adını qoyarsan, Diamond Almaz. Bax, bəş deyə zarafat eləmə. Nə zarafat, ha, ciddiyəm mən. Nə deyirsiniz, deməli, götürürəm, hə? Götür, götür. Papa ilə gəyib, baxarsın da. Hı, yaxşı. Başa düşmədim. Siz mənlə getmirsiniz? Amma açığı, yəni mən xəstəxanaya getməliyəm. Ondan sonra da bəzi işlərim var. Get də, get, papa ilə gedin də. Amma mən də gəlim sənə. Sən niyə gəlsən, niyə mənlə? Mənim mətək qalmadı. Öldürüb evi deyə, elə bir yengəm deyə mənlə ya. Estağfurullah. Xala, nəsə mən gedirəm. Şey deyirsə, aparım sən düşürdün. Əslində, yaxşı olar, gedək. Getdik. Nəsə, anam. Mənə görə bir qulluğun. Yaxşı oğlum, get. Davam, öpürəm. Sağ ol. Sağ ol. Turalın əsə axır vaxtlar tamam başqa cür olub. Necə ki? Nə bilim. Belə çox mehriban olub mənlə. Hala həmişə belədir də. Yox, Yaşar, həmişə belə deyil. İndi lap çox mehribandı. Görürsünüz ki, vahid mənim qəşə bir söz dedi. Nə dediniz bu ailə haqda belə oturmağına? Belə oturmağına bir yerdə inana bilmirəm, başa çıxırsınız. Oturuşları da nəsə mütləfədə? Yox, əvvəldən biz o əvvəlki seriyalardakı o şeyləri biz izlədik. Hə, hə. Bəli. İndi sonra gəlib belə, mən, bilirsiniz, o mənada ki, ürək-ürəkdən sınırsa, o oradan nə qədər illər keçsə də şey eləməyəcək. Mən inana bilmirəm, başa düşürsünüz ki, sonradan bunlar belə, ata, iki oğul, sonradan xala, bunlar hamısı. Başa düşdü, əyləşdirlər. Baxın, mən deyir, Almaz deyir ki, mən nəsə belə şübhələnirəm, Yaşar deyir, nə olub ki, deyir, həmişə belə olub, deyir, yox, həmişə belə olmayıb. Bəli. Əslində düz deyir. Əslində düz deyir. Əvvəlki bölümlərdə də... Yoldaşı dəki şeyi gördü ya, Turalın anasını. Pərvanəni. Bəli. Bilmədi yaxın nə deyib. Ümumiyyətlə, birinci, ikinci bölümdə görsün də, bir şey olanda deyirdi ki, sənin oğlundur da. Yəni, bunlar elə bu qədər mehriban olmayıb. Hər zaman Turaldır da, səsi küyün yaradan, hara gedirsə Turalın bir problemi çıxır. Yəni, əvvəl belə mehriban olmayıblar.
Açığı. Evvelden yani bu olmayıb. Özü də şübhələnir ki, bu kral bir dəqiqə bu sözlər. İnsan insanın gözündən düşmür, ürəyindən. Mən sənə çox istəyirəm. Gəlin bir şey deyək. Baxın, süzülür. Almaz yenə növbəti yalana, növbəti zərbəyə gələcək. Əvvəl axır Pərvanənin mövcudluğunu biləcək, biləcək ki, bu, bunun anasıdır, dünyadadır və biləcək ki, bunu Tahir də bilirdi, Tural da bilirdi, Yaşar da bilirdi və bu üçlü... Ondan başqa hamı bilirdi. Ondan başqa hamı bilirdi. Bəli. Bəli, bax, baba, bu da bir zərbədir də Almaz'a. Yazıq deyir, söz özünə indi gəlir. Yaşarla bunun yeri, o misal var, deyir, ən son babalar duyar. Babalar duyar. Ən son indi bu Almaz baba duyur da, belə deyir. Almaz o evin babası. Babasıdır, kişisidir, bəli, daşdı, daşdı o qadın. Bəli. Məsələ bu da. Nəsə demək istəyirdiniz, deyil, saxlamayın. Mən də bilirsiniz, nə bundan əvvəlki kadrlarda biz gördük yoldaşı ilə gəldi Yaşar. Gələndə oğlu gəldi, oğlunun arxasında Almaz gəldi. Pərvanə. Pərvanə gəldi. Pərvanə gələndə qadın fikir verdiniz, belə baxdı. Yenə də deyirəm, bu qadınlar çox həssas olurlar belə şeylərdə. Ruhu duyum olanda bunlar. Yüz qadının içərisində onlar göydə tuturlar ki, onların yoldaşının fikri kimdir? O artıq oradan duyuq düşmüşdü. İndi bundan sonra gedir. O işə getməmiş, getmək istəyəndə onlarla danışanda gördünüz necə sevincinə sifət alışıb gəlirdi. Amma indi belə danışır, amma ki o... Şey, sevinç yoxdur. Bəli, hələ evə gələcək deyəcə o kim idi, yalan deyirsiniz, nədir, nədir, nə deyil. Biz çünki o final səhnəsini izlədik. Qalxıma emosiyaları başladı yenidən. Tağ müəllim buradadır, aldı qələmi nə dedi qadınlar haqqında yenə? Nəsə demək istəyirdiniz? Timsah gözyaşları deyən kimi havalanırsınız. Niyə? Burada gözyaşı yoxdur ki. Yox, ümumiyyətlə də. Yəni ki, biz bu günləri bir şeylər var ki, onu etiraf eləməliyik. Kişilərin mənfi cəhəti var, buyursunuz, dedim. Yalandan tərifləməklər, yalandan bağ, bostan, qadınların başını belə pişirirlər. Yəni, siz boynunuzu alırsınız ki, yalancısınız. Biz, mən yox ki, kişilərdən danışıram da. İndi hamısı elə dördə bir faiz. Amma qadınların hamısı elədir. Deməli, ki, kişilərin hamısı elədir, amma qadınların hamısı elədir. Yox, elə şey demək olar ümumiyyətli. Xeyr, əlbəttə yox. Kişi kimi hər fərdin özünün psixosiyyəti var. Mən deyəmərəm onu. Yox, ümumən qadın xüsusiyyətinə xas olan bir şeydir bu. Timsah gözyaşları. Kişi də insandır. Yaradan, onları yaradanda hər şey verdi. Gözəlliyi görmək, dadı bilmək, nə bilmək, hər şeyə qiymət vermək. Oxu bilmək, duyğu orqanları, bəli. Sonda öz yaratdıqlarına, istər qadın olsun, istər kişi, onları yoxlanışdan keçirmək üçün nəfsi verdi. Nəfs sizdə də var, bizdə də var. Amma hər əşi bir şeyə daha çox yönəlir də o nəfsin. O da var. Bəli. Misal üçün, belə deyək də, qadınlar bilir ki, duyğularla hərəkət edirlər də, ən çox duyğu ilə. İkimizin də, belə deyək də, beynimiz var. Daha doğrusu, qadının da beyni var, kişinin də beyni var. Düzdür, kişinin beyni qadının beyninin 300 qram ağırdır. Yəni, bunu, yox, həqiqətən deyirəm. Kişinin sağ-sol yarım kürələri hər kişi inkişaf edir. Sözsüz ki, bəli, bilirik. Bəli. Amma qadında həmin o duyğusal tərəf olan o sağ yarım kürə daha güclü inkişaf edir və qadın nə edir? Qadın qərar verəndə duyğu nə gəribsə, onunla verir. Kişi amma məntiqi işə salır. Həmin sol yarım kürəni ki, deyəni, oradan belə geçsən, buradan belə olacaq, buradan belə, yox, bu ədalətsizlikdir, buna qarşı filan, belə hesablayır. Ona görə deyirəm ki, ay qadınlar, xahiş edirəm, çalışın, qərar verəndə kişilərlə daha çox, belə deyək də, məsləhətləşin ki, son sözü yenə kişi desin. Qadın düzdür, görür, kişinin görmədiyi çox şeyləri görür. Çünki qadın həssasdır, qadın bir nöqtəyə, misal üçün, mən baxanda kişi olaraq, meşəni pütöy görürəm, amma qadın baxanda bir yerə, orada bir dənə ağac var, görürsən onun üstündə nəmlə, onu harada gördüm, biz bütün meşəyə baxırıq. Yəni, o şeydə qadına kişi kömək eləyə bilər, ona görə yar deyirlər də, yar, yəni bir-birimizi tamamlamalıyıq. Amma son sözü, həmin o məntiqli, ədalətli qərarı ancaq kişilər verir. Yəni, bu önünüzü aldınız ki, bizim yardımımıza ehtiyacınız var. Bəli. Ay, sağ ol, nə bulasın? Elə kişi yox ki, desin ki, qadına ehtiyacım yoxdur, yalan danışır. Ay, qadasın, oxa, yüreğimə yax kimi ayıldı. Yox, elə şey yoxdur. Və əlbəttə, yenə biz o görüşü səbirsizliklə gözləyirik ki, sabah nə baş verəcək 216-cı bölümdə. Çünki bir daha izləyək, bugünün sonunda nə baş verdi? 215-ci bölümün sonu kimin sonuna gətirib çıxaracaq bilmirəm. Yəni, Almaz burada yenə də qaldı yazın vəziyyətdə. Belə də normal yer deyil. Baxmaq istəyirəm, içəri ya gedək baxmaq. Yox, yox, ara.
Niye? Ne oldu lan? Apabı ne danıştı sana? Sen içeri dolu diye tekerlerine. Yağız at damır her taraftan. Kefsen Allah gelenle bir haber edin adama. Ay bala ben ne bileyim mi? Öyle oturmuştuk ananla kafe var burada. Öyle ananın iş yeri de buraya yakındı. Dedi bakmak isteyeyim ben de dedim gidip bak. Ya gördü de gördü söyledim. Fişe de bes edeyir de. Normal yerdi de Yaşar. Hayda. Ha, neyse gördüm de. Biz gidek. Haya gidin uşak da yazık yorulup eliye burada sana Allah. Yaşı tarih sen de özünden muğayt ol. Biz yaş, gidek. Yaşı. Bu kadın kimdi? Ne kadın? Bu değil. Görmürsen kimdi o kadın? Fervane mende gıcık yaradır artık. Yeni gözde de, gözde göre Tural sana ilk adım atsın. Gittin de iki defa, üç defa görüştünüz, alınmadı. Onun bura gelmeyin məqsədi neydi ki? Burada Tural deyicek can, ana can. Sökülmüştü. İsmail, o, böyük, ögey, ögey ana filminde. Ögey anadaki kimi. Yani bir balaca düz hareket etmedi. Bu benim fikrimdi. Yani oraya gitmeyen ne menası var? Tural, besledi ya, insi, kadın, duygu. Demeyecek. Çünkü bundan duygu. Evvel o dedi ki, benim anam flankestti. Bu meksed ne doğru gitmeyin? Besnen bu reklamda kabak. Besneye daha doğrusu bundan kabak ne dedim, değil mi? Dur, kadınlar duyguyla yaşayır, duyguyla idare, duyguna karar verir. Ben gitmezdim. Duyguyla karar verir de ona göre. Yok, ben gitmezdim. 35 illik ölen duyguları indi doğulub. Ha yok yok yok. O kadını bağlı. Yani onu. Artık düşünür ki da işte da yani benim elim çatır da ben onu görebilirim de. Gelin her an görebileceğim orada olmalı. Adam. Gelin adam her birimiz diyeyim ben bir şey diyeyim. Edirəm hiçbirimiz hiçbir hadiseden sığortalamamış. Vay müəllim. Böyle bir hayatı siz yaşasaydınız tutalım. İnsanıq da ne bilir ki başımıza ne iş gəlir. Bak böyle bir şey ki neçə ildən sonra ananız gəlir deyir ki mən sənin ananam bilər. Bağışlayardınız mı o ananı, o kadını? Ki sizi dünyaya getirme ama 35 ildi yoktu. Başka bir miyiz? Bilmirsiniz. Çok şetindi. Çünkü benim anam ana olubdur. Yok, ben deyirəm ki siz Tural'ın yerine olsaydınız. Ben bağışlamazdım. Mənə bu sualın cevabı ben lazımdır. Ben bağışlamazdım. Bağışlamazsınız. Siz Aytan Hanım. Ben de bağışlamaram. Siz Dağım Əli. Ben bağışlayardım ama kabul edemezdim. Ah, bağışlayardınız, kabul etmezdiniz. Çünkü Aytan Hanım ben deyəni yeni deyəcək. Bilirəm ki biz ikimiz de eyni şeyleri oxuyuruq. Bağışlamaq lazımdır hər kəsi. Özvə görə. Mən də bağışladım ama kabul etmezdim. Ama kabul etmezdim. Bağışladığımı bildirməzdim. Hə, o başqa məsələ. Ego icazə verməzdi ki, mən onu bildirim. Ama mən onu sevə bilməzdim. Ama içimdə bağışlayardım. Olanları, başına gələnləri, onun bir qadın həyatında, taleyində baş verənləri, ya aldadılmasını bir anlayardım. Ama egomdan, yəni, yenə də nə olur olsun, sən məni bağışlamaq, bağışına basmalıydın. Hətta ən çox özümə görə olardı ki, içimdə həmin o kinlə yaşamayayım. Mən də. Adam ölür onda, yox, yox, qətiyyən olmaz. O da bağışlamadı da. Amma mən ölümmə razı olardım, amma heç vaxt bağışladığımı belə ona bildirməzdim. Əzab mı çəksin? Mesaj göndərək mi? Buyurun. Bağışlayın. Hər kəsi bağışlayın, özünüzə görə bağışlayın, onlara görə bağışlamayın. Rahat yaşayacaqsınız, ruzi bərəkətiniz olacaq, huzurunuz olacaq. Ayla bu huzur içində də bağışlasaz da ne silin. Qədər ki dava düşmüyor aramızda. Hayatımızdan silin.